Zaporojye vilayətinin işğal altında olan Melitopol şəhərində yerli partizanlar az yaşlı qıza sataşan Rus əskərini öldürüb. Bu barədə məlumatı Melitopolun meri İvan Fyodorov yayıb. Çağırış adı Svarok olan partizan deyib ki, Rus əskəri lazım olmadığı yerdə olub və buna görə cəzalandırılıb. Məqsədimiz odur ki, işğalçılar hər bir Ukraynalıdan qorxsun, deyə Svarok bildirib. Thank you.